Əncə Sümbət Dövlət Universitetinin foyesində Azərbaycan xalqının qan yaddaşı olan Xocalı faciəsinə əks etdirən rəsm əsərlərinə baxış keçirildi. Tədbiri giriş sözü ilə açan tələbə elmi cəmiyyətinin rəhbəri İslam Paşayev Xocalı soyqırımı ilə bağlı fikirlərini bildirərək Azərbaycan həqiqətlərinin dünya iqtisayyatına çatdırılmasında gənclərin üzərinə düşən vəzifələrdən danışdı. O, 20-ci əsrin ən qəddar və dəhşətli hadisələrindən biri olan Bu fəjacanın Erməni təcavüzkarlarının Azərbaycan xalqına qarşı yürütdüyü etnik təmizləmə və soyqırım siyasətinin bir səhifəsi olduğunu qeyd etdi və Xocalı fəjacının məhz həmin siyasətin növbəti təzahürü olduğunu iştirakçıların diqqətininə çatdırdı. Digər çıxış edənlər də Xocalıya ədalət kampaniyasının xarici ölkələrdə xüsusilə geniş əks-səda doğurduğunu və dünyanın bir çox ölkəsi Xoca fəciəsinin soyqırımı kimi qəbul etdiyini bildirdilər. Onun mərasimində Xoca soyqırımının dəhşətləri ilə bəhs edən sənədli film nümayiş olundu. Daha sonra Filologiya fakültəsinin Xarici dillər kafedrasının təşkilatçılığı ilə Azərbaycan və İngilis dilində yarımçıq qalmış Xın adlı ədəb bədii kompozisiya təşkil olundu. Tədbirdə çıxış edən universitetin rektoru Elxan Süynov bildirdi ki, Bu fəciə Azərbaycan xalqının və dünyada törədilmiş ən böyük kütləvi terror aktlarından biridir. Erməni daşınaqları və onlara dəstək olan hava adalları ilə 1992-ci ilin fevralının 26-sında küraraz mədəniyyətinin beşi olan Xocalı şəhərində üz-üzə gəldi. Ömür boyu Azərbaycanı gözü götürməyə, ikili standartlarla yaşayan dövlətlərdən dəstək alan daşınaq ermənilər bir şəhəri yer üzündən silməkdən, günahsız insanları alqana boyamaqdan çəkinmədilər. Natiq bildirdi ki, Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva xoca soyqırımı bütövlükdə Erməni millətçilərinin Azərbaycanlılara qarşı törətdikləri cinayətlər haqqında həqiqətləri dünya dövlətlərinə çatdırır və bu istiqamətdə məqsədyönlü işlər aparırlar. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin apardığı düzgün, cəsarətli və prinsipal siyasət nəticəsində bu münakaşənin öz həllini tapacağını vurğuladı. Şamistan fikrətli Fəruzad Gözəlov Dünya TV